Görünən budur ki, Ermənistan bölgədə, regionda gərginliyin artırılmasında maraqlıdır və bu gərginlik davam edir, çox təəssüf ki. Mən sizin yadınıza salmaq istəyirəm, bunlar deməli bu 2023-cü il aprel ayı 23-də ki, Laçında biz o nöqtəni qoyduq, Cənab Prezidentin ifadəsi ilə deyək. Yəni, Laçın deməli, Xankəndi yolunda biz buraxılış məntəqəsini ki, müəyyənləşdirdik. Ondan sonra bunlar artıq başladılar, çox özür istəyirəm. Beynəlxalq səviyyədə həyatsızlıq eləyə, çox özür istəyirəm, bu ifadə edir, amma mən bunu deməliyim. Əvvələ bunlar, deməli, müraciət elədilər Beynəlxalq Ədalət Məhkəməsinə ki, cüya, deməli, Ermənistana burada məsullar gedə bilmir, halbuki biz bilirik ki, orada Ermənistana silah daşınırdı, terrorçu daşınırdı, qanunsuz dəstələr daşınırdı və bu günün özündə də Qarabağda 10 nə qədər silahlı dəstə var. Yaxşı, sənə alternativ yol verilib, sən bu yoldan niyə istifadə eləmək istəmişsən? Özlərin deyib ki, Ağdam-Xankəndi yolu logistik baxımından çox belə yaxşı olur. Nə üçün Laçı yolu, biz bunu bilirik. Məsələn, bir tərəf. Ədalət Məhkəməsi, həqiqətən, Beynəlxalq Ədalət Məhkəməsi çox düzgün qərar çıxardı və Ermənistanın bu iddiasını rədd etdi və qeyd etdi ki, Azərbaycan suveren dövlətdir. O ərazisində harada istəsə, bu postu qoya bilər.